Qax suvarma sistemleri idarəsi tərəfindən suvarma dövründə sel, su və daşqınlar nəticəsində fermerlərin problemlə qarşılaşmaması üçün qabaqlayıcı tədbirlər görülür. Yaz və payız aylarında yağıntıların bol olması dağ çaylarında suyun səviyyəsini artırır. Artan sululuq isə yaşayış məntəqələrinə və əkin sahələrinə təhlükə yaradır. Bəzən belə hallar sel gəlməsi ilə nəticələnir. Öncədən görülən tədbirlər belə halların qarşısını alır. Bol sululuğu ilə seçilən Kürmük çayı rayonun və bölgənin ən böyük çaylarından hesab olunur. Müasir dövrdə isə belə halların qarşısı əvvəlcədən planlaşdırılmış şəkildə alınır. Bu vasitələr isə çayın sağ və sol sahillərində qurulan bəndlərdir. Bu il ilkin olaraq rayonumuzda idarəmiz tərəfindən 125 min kub metr məcra təmizləmə işləri aparılmışdır. Hal-hazırda da davam elətdirilir. Əlibəyli kəndinin mühafizəsi üçün çayda məcra təmizləmə və sahil bərkitmə işləri, Qax şəhərinin mühafizəsi üçün və çayın məcrasında təmizləmə, Kürmük çayında məcra təmizləmə işləri hal-hazırda davam elətdirilir. İdarə selə qarşı mübarizə ilə yanaşı rayon ərazisində olan əkin sahələrinin suvarılmasını da mütəmadi olaraq təmin edir. Suvarılmanın mütəşəkkil aparılması üçün torpaq məcralı kanallar daimi olaraq hildən təmizlənir. Su itkisinin qarşısının alınması məqsədi ilə isə kanallar beton üzlüyə alınır. Bundan başqa, əhalinin suvarma və içməli suya olan tələbatını ödəmək üçün bu il 5 ədəd arteziyan, 2 ədəd subarteziyan quysu qazılaraq istifadəyə verilib. Hal-hazırda da idarəmizin nəzdində 89 subarteziyan quyusu, 56 arteziyan quyusu fəaliyyət göstərir. Bu da rayonumuzda suvarılan torpaqların yaxşılaşdırılmasına xidmət edir. Bununla yanaşı idarəmizin nəzdində 264,8 kilometr suvarma kanalı vardır. Suvarma kanallarda mütəmadi olaraq lildən təmizləmə işləri aparılır. Bugünə kimi 236 min kub metr kanallarda lildən təmizləmə işləri aparılmışdır. Qeyd edək ki, Qax rayonu ərazisində suvarılan sahələrə xidmət edən əsas mənbələr Kürmük çayı, Qum çayı, Ləkit çayı, Zərnə çayı, Qapıçay çayı, Duruca çayı və Qaynama qara sularıdır. Bu il rayonda 6400 hektar sahədə taxıl, 170 hektar sahədə tütün, 80 hektar sahədə yonca, 35 hektar sahədə qarğıdalı əkilib və suvarılması aparılıb. Bundan başqa, Qax suvarma sistemləri idarəsi tərəfindən 2100 hektar fındıq bağları və 90 hektar bostan tərəvəz bitkilərinin də suvarılması həyata keçirilir.